Yazıb əhli ibadət təqvimə Amma aşiqlər yazar Ruzi məhəbbət təqvimə Bəzi aşiq imam-ı zamanağa Bəzi aşiq intizarından biyabanlardadır Bəzisi sail kimi Hər gün xiyabanlardadır Bəzi aşiq həsrətindən gözləri giryan olub Bəzi aşiq görməmişdən hüsnü və heyran olub Bəzi aşiq bilməyib sənsən Sənə mehman olub Bəzisi şam-ı səhər 40 gün ibadət eyləyər imam zamanını görmək üçün. Bəzisi şam-ı səhər 40 gün ibadət eyləyər. Bəzisi Mövla özü şəxsən ziyarət eyləyər. Bəzi aşiq bir görüş üçün ömrünü qurban verər. Bəzi aşiq Mal mülkün yoxsula ehsan verər. Bəzi aşiq zillətə üsyana qalxıb zan verər. Bəzi aşiq qolları qandallıdır, zindandadır. Olmazsa da aşiq ilə bu barədə ki can yeməzəm dilə Biz heç anabın xatirinə gəl bizə baş çək Zəhrad gəl sədaxı bir məsələ Yoxdur axər nə qədər mən soruşur qafilələrdən Ya da xəbər vardı desinlər hələ Yoxdur Aya nə xəbər vardı desinlər Bəzi aşiq İmam-ı zaman bəzi aşiq xəlqi islah eləyir Dəvətdədir Bəzi aşiq əmrünü icra edir Xidmətdədir Bəzi aşiq istəmir aşkar ola, xəlvətdədir. Kulli aşiqlər bu adətlə səni cəzb eləyir. Sən kimi yari olan aşiq bu mülkü nə eləyir? Hər kimin ki yarı getmişdi, gəlib, sən gəlmədin. Qış da oldu, yaz da ötdü, açdı gülşən, gəlmədün. Saldı qəm, qüssə, kədər, qəlbində məskən, gəlmədün. And verirəm, Həzrəti Zəhraya xatir, gəl, ağa, pərdələnmiş gül cəmali, eylə aşkar, gəl, ağa. Oh
sənə pərvana olam, başıma sayə salasan, sayə və mən daldalam. Bir gün öləsən, gələsən, kəbəd olarsın başıma, qurban olum göz yaşıma, 313 yoldaşıma. Soldu cəhan, geçir bəhari, qutarağa bu intizari.